sırf size təqdim etmək üçün bəzi rəqəmlər götürdüm rəsmi statistikadan. Rəsmi məlumatlar onkoloji xəstəliklər. Ümumiyyətlə, bütün dünyada bədxəstəli onkoloji xəstəliklər artır. Yəqin bunu bilirsiniz. Televizora baxırsınız, xəbərləri oxuyursunuz, bilirsiniz. Müxtəlif mutagen təsirlər, qida ilə bağlı məsələlər, ondan başqa əhalinin yaşlanması, daha yuxarı yaşa gəlib çatması belə xəstəliklərin artmasına gətirir. Və bütün dünyada olduğu kimi Azərbaycanda da onkoloji xəstəliklərin sayı həm mütləq, həm nisbi rəqəmlərdə artır. Qədəbəylə bağlı onu deyə bilərəm ki, Qədəbəydə də son 10 il ərzində, ümumiyyətlə rayonu deyirəm, son 10 il ərzində onkoloji xəstəliklərin sayı artıbdır. Nisbi rəqəmlə götürsək, hər 100 min əhaliyə, ölkə üzrə, yəni Azərbaycan üzrə, onkoloji xəstəliklərin ilkin tapılan, hər il tapılan xəstəlikləri götürsək, keçən il, 2022-ci il üzrə rəqəm 137.9 idi. Qədəbəy üzrə 102.9-dur. Yəni, Qədəbəydə onkoloji xəstəliklərin yayılması bir çox digər rayonlardan və ümumi Azərbaycanın orta rəqəmindən xeyli aşağıdadır. Onu biləsiniz. İkinci, ümumi xəstələrin sayını götürsək, yəni ilkin tapılanlar, yəni diaqnoz qoyulubdur, amma ondan başqa əvvəl tapılanlar da var və müalicə alanlar da var. Onların orta rəqəmini götürsək, 100 min əhaliyə, Azərbaycan üzrə 616-dır. Qədəbəy üzrə 389.8-dir. Yəni, yenə də daha aşağıdır. Nəhayət ölümə gəldikdə, onkoloji xəstəliklərdən ölümə biz baxsaq, ölkə üzrə hər 100 min nəfərə 0.8-dir. Qədəbəy üzrə 0.5-dir. Və son 10 ilin statistikasına görə dəyişməyibdir. Yəni ki, 10 il bundan qabaq Qədəbəydə onkoloji xəstəliklərdən neçə nəfər ölürdüsə nisbi rəqəmlə. Orada artım haradasa bir 10 min artım olubdur rayon üzrə 10 il ərzində. Elə bu ildə eynidir. Təbii ki, mən bunu sizin kəndiniz barədə demirəm. Çünki Söyüdlü kəndində vəziyyət necə də bilmirik. Bizim statistikamız rayon üzrədir. Ona görə hökumət başçısının tapşırığı ilə bax bu komissiya yaradılıb, həmçinin ondan ötürü ki, sizin kənddə sağlamlıqla bağlı olan vəziyyətin öyrənilməsi, həqiqətə uyğun olan məlumatların araşdırılması və bunun hökumət başçısına təqdim edilməsi nəzərdə tutulur. Bununla bağlı biz yəqin icra başçımızla əlaqə saxlayıb, Mərkəz Rayon Xəstəxanası ilə birlikdə sizin kəndin əhalisinin sağlamlıqla bağlı vəziyyəti öyrənəcəyik. Çox güman ki, qapı-qapı gəzib sizdən məlumat alacaqlar. Sizdə əlinizdə nə məlumatlar varsa, arayışlar varsa, digər şeylər varsa təqdim edin ki, bizim də məlumatımız doğru-dürüst olsun.